Narıncı nöqtəni mənfi 2 üstə gəl 2 i-yə götürün. Mənim burada kompleks ədədim var. Onun həqiqi hissəsi mənfi 2-dir. Xəyali hissəsi isə 2 i-dir. Buna bizə verilmiş 2 ölçülü müstəviri çəkməliyik. Lakin buradakılar bizim ənənəvi koordinat oxlarımız deyil. Ənənəvi koordinat sistemində həqiqi x və həqiqi y qiymətlərini qrafikdə işarələyirdiniz. Burada isə üfüqi oxumuzda kompleks ədədin həqiqi hissəsi, şaquli oxumuzda isə xəyali hissəsi verilib. Bu məsələdə həqiqi hissəmiz mənfi 2, xəyali hissəmiz isə müsbət 2-dir. Kompleks müstəvidəki bu nöqtə mənfi 2 üstü gəl 2 i-dir. Gəlin bundan bir neçə ədəd də edək. 5 üstə gəl 2 i. Həqiqi hissə 5, xəyali hissə isə 2-dir. Daha 2 ədəd çalışmaya baxaq. 1 üstə gəl 5 i. 1 həqiqi hissədir. 5 isə xəyalidir. 4 çıxılsın 4 i. Həqiqi hissə 4, xəyali hissə isə mənfi 4-dür. Və biz çalışmanı bitirdik.